yaptılar. Muradisin azad olunmağında İran sepahının o zaman necə yardımlar oldu sepahın? Hər tərəfli yardım olub. Hərbi sahədə də yardım olub. Keçirdi də necə lazımdır. Mən şəxsən orada mən gözümlə gördüm ki, cəmaat suda boğulacaq da kişi. Arazdan keçəndə İran şərait yaratdı, açdı, keçdi bəri tərəfə köməkli gəlin uzatdı. Yəni Horadı şəhərinin azad olunmağında da sözü İranın rolu oldu. Təbii ki, onun otlanılmazdır qardaşım. Allah müsəlman dövlətinə ömür versin, hamısına. İranın Zəngilanın əhalisinin qayıtmağında Arazı keçib gəlməyi, buradan qoşunların bizim qoşunların İran ərazisindən Horadızı azad eləməyinə böyük xidmət olub. Elə biz istəyərdik Horadız qaydan kimi bütün işğalların torpaqları qaydardı. Biz o günü yaxşı xatırlayırıq, həqiqətən həmin vaxtı İran İslam Respublikasının bizə çox böyük kömək dəymişdir. Mən onu xatırlayıram, ona görə özüm döyüşçü olmuşum. Sepahın yardım, Sepah da İran Silahlı Qüvvələr Sepahdır. Sepahın yardımlarını necə gördünüz o zaman Horadızın azad olunmağında? Çox gözəl. Hətta gəlib bizə orada təlim keçiblər. Mən özüm iştirakçı olmuşam, bilirəm, bunu yaxşı bilirəm. Mən özüm xüsusi təyinatlı olmuşam, o təlimlərdə iştirak eləmişəm. Bəli, çox gözəl təsdiqləyirik. Yardım da hələ mənim yadımdan çıxmır. O həqiqətdir, doğrudur. Biz o zaman ki, ermənilər bunlara beləxərə həmlə elədilər, bunların yerlərini təsərrüf elədilər. Başlandı ta bu səddə ki, su anbarına çatalar. Leşkəri ki, bizim leşkərdən deyil, seyir şühadı idi və Sipahın zəhmətkeşi bəs idi. Yəni, Dilaran Həşsaldə, Dipay Müqəddəsdə olanlar vaqiyən o zəhmətlər ki, biz çətik olara, üçün bələn ki, biz özümüz cəng görmüşdük və vəzifəyi şər'i bildik özümüzə bunu bu camiyədə biz gedək ora. Getdik orada, hatta ki, biz mübarizədə ta su anbarın biz ermənilərin əlindən xilas eləyək. Ta qaytaraq qaradizi bunlara orada sakin verdirək. Amma Azərbaycan Dövlət Televiziyası bu xidmətləri tanmağa çalışdı və Azərbaycan ordusunun erməni işğalçılarına qarşı qələbəsini və ermənilərin geriləməsində İranlı qüvvələrin rolunu təəssüflərlə inkar etdi. Onlar elə zənn edirdilər ki, İran Azərbaycanın hərbi qüvvələrini öz ərazisindən Horadizə buraxıb. Lakin bu belə deyildi. Beləliklə, erməni tərəfində böyük vahimə yarandı və sürətlə geri çəkilməyə başladılar. İran dövlətinin himayəsi altında Horadiz şəhəri azad olundu. Azərbaycan Respublikasının qədri bilən xalqı bugünün ikbinliklə xatırlayırlar və İran dövlətinin o zaman Azərbaycan ordusuna Horadizin azad olunmasına görə, etdiyi himayəyə görə daima öz təşəkkürlərini bildirirlər və bunu heç vaxt unutmurlar. Səhər Beynəlxalq Televiziya kanalı Biləsuvar.